Nazirlər Kabinetinin 2021-ci il 26 may tarixli 151 nömrəli qərarı ilə açıq havada tənəffüs yollarını qoruyan fərdi vasitələrdən məcburi istifadə olunmasına dair tələb ləğv olunub. Primetime.az xəbər verir ki, bu barədə Nazirlər Kabinetindən məlumat verilib. Həmçinin qanunvericiliyə əsasən şəhərlər arası və şəhərlər daxili sərnişin daşımada istifadə olunan nəqliyyat vasitələri istisna olmaqla şəxsi avtomobillərdə tibbi maskadan istifadə edilməsi tələb olunmur. Eyni zamanda Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 2020-ci il 29 may tarixli 189 nömrəli qərarına əsasən aşağıda qeyd edilən hallarda sosial məsafəni gözləmək şərti ilə tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə edilməlidir. Şəhərlər arası və şəhər daxili sərnişin daşımada istifadə olunan nəqliyyat vasitələrində, qapalı bazarlarda, qapalı ictimai iaşə, ticarət və xidmət obyektlərində, dövlət orqanlarının binalarında vətəndaşların qəbulu və vətəndaşlara xidmət üçün nəzərdə tutulan sahələrdə, fiziki və hüquqi şəxslərə məxsus binaların müştərilərə xidmət göstərilməsi üçün istifadə edilən sahələrdə, açıq sahəli ofislərdə və istehsalat yerlərində, tarix və mədəniyyət abidələri hesab edilən qapalı məkanlarda, ibadət yerlərində, elm və səhiyyə müəssisələrində, sosial, mədəniyyət və digər bu kimi qapalı obyektlərdə tənəffüs yollarını qoruyan fərdi vasitələrin istifadəsi yeni növ koronavirus infeksiyasına qarşı digər qoruyucu tədbirləri əvəz etmir və həmin qoruyucu tədbirlərin görülməsi davam etdirilməlidir. Ən son xəbərləri Primetime-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.